Əl-Qədr, Qədr gecəsi surəsi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. İnna anzalnahu fi leyletil qadri və ma adraka ma leyletul qadr. Həqiqətən biz Qur'anı Qədr gecəsində nazil etdik. Sən hardan biləsən ki, Qədr gecəsi nədir? Leyletul qadri xeyrun min əlfi şəhr. Qədr gecəsi 1000 aydan xeyirlidir. Tənəzzəlul mələikətü vər-ruhu fiyhə biizni rabbihim min kulli əmr. O gecə Rəbbinin izni ilə mələklər və ruh hər işə görə yerə enirlər. Səlamun hiyə həttə matla'il fəcr. O gecə sübh açılana dək əmin-amanlıq olur.